آی قاضی جزال فاطمه جلی حضرتی بیبی یا رحیمتا. محترم مؤمنان دوستان کارداشان حرمتلی قناخلار عزیز روحانیلر شیخ حضرت علی حرمتلی سفیر بوجن Azərbaycan tarixində tarixi və əlamətdar bir gündür. Bu gün Azərbaycanın tarixində tarix bu günü unutmayacaq. Düzdür, Azərbaycanda böyük alimlər, müstəridlər qədimən olub və Azərbaycan torpağı böyük alimlərlə və müstəridlərlə mənusdular, qərib döyürlər. Böyük alimlər Qunardan, Məşdağdan, Ramanadan, Bakıdan, Səliyandan, Şamaxıdan, Gəncədən, siz bilirsiniz, Azərbaycanın, Qafqazın tarixi belə parlaq ulduzlarla doludur. Xüsusilə Həzrəti Ayətullahil Uzma, Şeyh-i Şəhid, Şeyh Əbdülqəni Bağdubey, onların hamısının başında mərhum Ayətullahil Uzma Seyyid Hüseyn Bağdubey, Əllamə-i Təbatəbainin ustadı olur və başqa alimlər, ruhanilər, Ayətullahlar, müstəhidlər ki, mən onların adım saysam çox uzun olar. Azərbaycan tarixi müctəhidlə qəlibdir, ünsiyyətdə olur. Və lakin müstəqillikdən sonra bu gün birinci dəfə olaraq bir Ayətullahil Uzma, bir mərcəli təqlid Azərbaycana səfər edib. Ona görə də bu həmişə tarixdə qalacaq. Və bizim ümidimiz budur ki, duamız budur ki, bu gəliş elə bil ki, qapıları açır. Elə bil ki, inşallah ümid edir ki, bundan sonra böyük-böyük alimlər, böyük-böyük müştəhidlər Qumla, Nəcəfdən, Tehranla, hər bir yerdən Azərbaycana İnşallah səfər edəyədər və Azərbaycan milləti o edam olan Ayətullahların,
o öldürülen ayetullahların, o şehit olan ayetullahların, o denize tökülen ayetullahların ətrin, iyisin, kokusun bu ayetullahlardan alalar inşallah. Bərəkətinin şüası çoxdur. O barədə mən söhbət açmıram, çünki geniş və dərin söhbətlər var. Onlardan bir nümunə də bu torpaqda bugün ziyarət edəcəyimiz Rəhimə Xatun Rəhmətullah əleyhə Hazreti Ayetullahın uzman Ağay-ı Nuri Hamedani Azerbaycan'a sefer edenden sonra bazı programlar için yazılır, bir öz nezeriyle yazılır bu programlar. Bilirsiniz ki Bakı'da görüşler oldu, Bibi Heybet ziyaret oldu, Gence'de İmamzada İbrahim İbni Muhammed'in el-Bakir Aleyhisselam ziyaret oldu. Bugün de məsləhət bildiler ki belə olsun. Həm Nardaranın dəvəti çatdı və həm inki Şeyh Hazretleri məsləhət gördü ki bu İmamzadə ziyaret olsun. Ağanın da ki meyli vardı. Bugün belə program oldu ki bu İmamzadanın ziyaretinə nail olaq ağanın məhzərində və həmidə siz hörmətli möminlərlə, dostlarla, qardaşlarla, əzizlərlə yaxından görüş olsun. Mən çox danışmaq istəmirəm, saatlarla mən danışmışam, siz də eşidibsiniz, köhnəlibsizin qulaqlarınızda mənim səsi. İnşallah ağanın mübarək nəfəsindən, mübarək kəlmələrindən istifadə edək, vaxt azdır. Görüşlər olacaq, onlar gözləyir də. İndi mən programı deməliyəm. Amma yenə də deyirəm, tüm vaxt azdır. Vaxtların içində bura program təyin oldu. Ona görə də vaxt azdır. Görüşlər olacaq. Onlar gözləyirlər, inşallah siz də icazə verərsiniz ağanın söhbətindən sonra. Ağa ziyarət edir inşallah və biz bu görüşlərə çatarız. Ya Rima, təşəkkür, təşəkkür! Ya Rima, təşəkkür, təşəkkür! Ya Rima, təşəkkür, təşəkkür! Ya Rima, təşəkkür, təşəkkür! Ağa sözümdə bu olsun, axır sözümdə bu olsun ki, mən ağanın mübarək qədəmləri bilirəm sizin hamısının icazəsi var və bu icazəni mənə verirsiniz ki sizin hamısının tərəfindən ağaya mən xoş gəlmişsiniz deyim və ağanın mübarək qədəmləri əzizləyirəm özünün və onun məhzərində gələn hörmətli nümayəndə heyəti mən qədəmləri əzizləyirəm və ümid edirəm ki ağanın mübarək qədəmləri inşallah bu torpaqdan maye-i rəhmət və bərəkət olsun inşallah. Ağanın öz səlamətliyizə və bu qəbristanda yatan möminlər onların hamısının ruhun nəzərə alın, Peyğəmbər və